Üç bıçağın hündürlüyü. Üç bıçağın tepesinden karşı tarafa indirilmiş perpendikulyara hemen tarafa çekilmiş hündürlük deyilir. B tepesinden karşı taraf olan AS'ye indirilmiş BD perpendikulyarı ABS üç bıçağının hündürlüğü adlanır. Ve böyle işare olunur BD perpendikulyar diye AS. Ola bilər ki, hündürlük daxilə düşsün və yaxud ola bilər ki, hündürlük xaricə düşsün. Belə ki, soldakı üç bıçaqda, SAB üç bıçağında S təpəsindən çəkilmiş hündürlük, SD hündürlüyü AB tərəfinin uzantısı üzərinə düşmüşdür. Məsələ əlində hündürlüyü hesablamaq üçün bu düsturdan istifadə olunur. HB bərabər 2 bölməyə A kök altda müəyyən qırıqların hasılı. Üç bıçağın üç hündürlüyü var, üçü də bir nöqtədə kəsişir. Və H1, H2, H3 nöqtələri, hündürlükləri o nöqtəsindən kəsişməsini görürsünüz. Üç bıçağın medianı. Üç bıçağın hər hansı təpə nöqtəsindən qarşı tərəfin ortasına çəkilmiş düz xətt parçasını, üç bıçağın həmin tərəfə çəkilmiş medianı deyilir. Şəkildən görürsünüz ki, ABS üç bıçağının B təpəsindən AC tərəfinə çəkilmiş BD mediandır. Medianı hesablamaq üçün düsturumuz bu şəkildədir. MB bərabərliyi və median varsa, deməli, AD bərabər SD 2 xətlə, ştirixlə işarə olunur. Üç bıçağın təm böləni. Üç bıçağın təpəsindəki bıçağı yarıya bölən və qarşı tərəflə birləşən parçaya üç bıçağın həmin təpə bıçağının təm böləni deyilir. Göründüyü kimi, ABS üç bıçağının A təpə bıçağının təm böləni AD-dir və şəkildə A təpə bıçağını yarıya bölür, 1 və 2 ədədləri rəqəmlərlə işarə olunub və ştirixlər qoyulub və belə yazılır, əgər AD təm böləndirsə, bıçaq BAD bərabərdir, bıçaq CAD və təm böləni hesablamaq üçün belə bir bərabərlikdən istifadə olunur. Bir şey verin. Bərabər yanlı üç bıçağın xasiyyəsi. Bərabər yanlı üç bıçaqda təpə bıçağının medianı həm hündürlük, həm təm böləndir. Burada BD mediandı AC tərəfin yarıya bölür və bu həm hündürlük, həm təm böləndi. İspatı da aşağıdakı şəkildə verilib. Üç bıçağın da hündürlük və təm bölən kimi üç bıçağın medianları üçü də bir nöqtədə kəsişir. Şəkildən göründüyü kimi AP, BN və SN medianları o nöqtəsində kəsişir. Və həmin nöqtədə kəsişmə nöqtəsində hər bir təm bölən üç bərabər hissəyə bölünür. Məsələn, bunlardan biz BM fikir versək, BM, MO, OY və BY kimi üç bərabər hissəyə bölünür. Və buna görə də bu əsaslarla ispat etmək olar ki, aşağıdakı xasiyyələr doğrudur. Belə ki, üç bıçağın medianları bir nöqtədə kəsişir və bu nöqtədə uyğun tərəfdən hər bir medianın üçdə bir hissəsini ayırır. Və ikinci xasiyyə aşağıda kimidir? Üst bıçağın medianları kəsişmə nöqtəsindən təpədən başlayaraq ikinin birə nisbətində bölünür. OB-nin OM nisbəti bərabərdir.
OE'nin OS'ye nisbəti və bərabərdir OP'nin OA'ya nisbəti. Buna bərabərdir 2'nin 1'e nisbətinə. Və aşağıdakı üçüncü xasiyyə fikir verək. Hər bir median üçbucağı eyni böyüklükdə iki üçbucağa ayırır. Eyni böyüklükdə üçbucağı, yəni ki, sahələri bərabər olan iki üçbucağa ayırır. Üçbucağın medianları üçbucağı eyni böyüklükdə 6 üçbucağa ayırır. Və şəkilə fikir verək. Şəkildən görərik ki, 6 üçbucaq var. Üçbucağın xarici bucağı. Üçbucağın verilmiş təpəsində daxili bucağa qonşu olan bucağa həmin təpədəki xarici bucağı deyilir. Bu da D, A, B bucağı A təpəsindəki xarici bucaqlardan biridir. Xarici bucaq haqqında aşağıdakı xassəni bilmək lazımdır. Üçbucağın xarici bucağı özü ilə qonşu olmayan iki daxili bucağın cəminə bərabərdir. Və eləcə də bunu bilmək lazımdır. Məsələ əlində ki, bucağın daxili bucaqların cəmi 180 dərəcəyə bərabərdir. Və xarici DAB qonşu olmayan B və C bucaqlarının cəminə bərabərdir. Və hətta bunları da bilmək yerinə düşərdi ki, bucağın hər təpəsində bir xarici bucaq götürməklə bütün xarici bucaqların cəmi 360 dərəcəyə bərabərdir. Bucaqlarına görə bildiyimiz kimi üç bucağın üç növü var və o üç bucağın növlərindən biri düz bucaqlı üç bucaqdır. Şəkildən göründüyü kimi düz bucağı olan üç bucağa düz bucaqlı üç bucaq deyilir. B bucağı düz bucaqlı, düz bucağa bitişik tərəflər, düz bucaqlı üç bucağın katetləri, düz bucaq qarşısında olan tərəf AC isə piyetonuz adlanır. Düz bucaqlı üç bucaq haqqında aşağıdakiləri bilmək kafidir. İki bucaqların cəmi həmişə 90 dərəcədir və buna görə də A ilə C bucaqları tamamlayıcı bucaqlar adlanır. Və Pifaqor teoremi düz bucaqlı üç bucaq üçün doğrudur. Belə ki, pitonuzun kvadratı katetlərin kvadratları cəminə bərabərdir. Yəni ki, burada aşağıdakı bərabərliyi biz edə bilərik. Və 30 dərəcəli bucaq qarşısındakı katet həmişə pitonuzun yarısına bərabərdir. Yəni, AB bərabərdir, 2-də 1 AC. Və üçbucaq bərabərsiliyin biz qeyd edək. Üçbucağın bir tərəfi qalan iki tərəfin cəmindən kiçik, fərqindən böyükdür. Fərqinin modulu. Orta xətti. Üçbucağın iki tərəfinin ortasını birləşdirən parçaya üçbucağın orta xətti deyilir. Burada M və N uyğun olaraq AB və BC-nin orta nöqtələridir. Ona görə də M-in parçası orta xətt olacaqdır. Bu şəkildə yazırıq. A-in bərabər MB, C-in bərabər MB. Üçbucağın orta xətti haqqında aşağıdakı teorim vardır. Üçbucağın orta xətti ona paralel olan üçüncü tərəfin yarısına bərabərdir. Və ABC üçbucağı üçün aşağıdakı bərabərliklər doğrudur. AB-nin MB-ə nisbəti bərabər BC-nin B-nə, AC-nin M-nə. O da bərabər K. Üçbucaqlar oxşardır. Məsələ əlində həmişə istifadə olunur. Eləcə də belə bir münasibət var ki, bucağın tərəflərini kəsən paralel düz xətlər ondan mütənasib parçalar ayırır. AB-nin MB-ə nisbəti bərabərdir BC-nin B-nə nisbətinə. Düzbucaqlı, üçbucaqda metrik münasibətlər. Düzbucaqlı, üçbucaqda iki bucaq qarşısındakı katetin pitonuza nisbətinə bucağın sinusu deyilir və belə yazılır. Sinus alfa
bərabərdir sinus A, A bölmək C və yaxud BC bölmək AB. Düz bıcaqlı üç bıcağı da iti bıcağa piçiş kat edin. Petronuza nisbətinə, AB-yə nisbətinə həmin bıcağın kosinusu deyilir və belə yazılır. Kosinus alfa bərabərdir AC-nin AB-yə, o da bərabərdir B-nin C-yə nisbətinə. Düz bıcaqlı üç bıcaqda iki bıcaq qarşısındakı katetin BC-nin bitişik AC katetinə nisbətinə bıcağın tangensi deyilir və belə yazılır. Tangens alfa bərabər A bölmək B, kotangens alfa bərabər B bölmək A. Və düz bıcaqlı üç bıcaqda iki bıcaqlar üçün aşağıdakı bərabərliklər doğrudur. Çevirin. Çevirin. Düz bıcaqlı üç bıcaqda düz bıcaq təpəsindən endirilən hündürlüyün xassəsi. Düz bıcaqlı üç bıcaqda düz bıcaq təpəsindən endirilmiş B-yə hündürlüyü aşağıdakı xassələri doğurur. Birinci xassə. Düz bıcaqlı üç bıcağın təpə nöqtəsindən düz bıcaq təpəsindən perpendikulyar endirdikdə katet, petonuz və katetin petonu üzərindəki proyeksiyası ilə orta mütənasibdir. Bu bərabərliklər belə yazılır. AB və BC katet olduğundan burada AB-nin AC üzərindəki proyeksiyası AY, BC-nin proyeksiyası isə CY-yə bərabərdir. Və nəhayət bu bərabərliyi də doğrudur ki, B-yə hündürlüyü özü AB və BC katetlərinin petonuz üzərindəki proyeksiyaları ilə orta mütənasibdir. O da belə yazmaq olar. Y-yə bərabər kök altı A-yə vurmaq Y-si. Perpendikulyar mail proyeksiya. Alt təpə nöqtəsindən əgər biz BC düz xəttinə perpendikulyar çəksək, bu halda başqa AB və AC parçaları perpendikulyar olmayan parçalar olacaqdır ki, bunlara mail deyilir. BA və AC maillərinin proyeksiyaları BY və YC-yə bərabərdir. Malin oturacaqları ilə perpendikulyarın oturacaqlarını birləşdirdikdə alınan parça maillərin proyeksiyaları adlanır. Və aşağıdakı təkliflər doğrudur ki, böyük malin proyeksiyası da böyükdür. Bərabərsizliklərdə maillərin proyeksiyaları da bərabərdir. Bərabər uzunluğu maillərin proyeksiyaları da bərabərdir. Üçbıcağın bıcaq tənbirlərinin xassəsi. Üçbıcağın bıcaq tənbirləri qarşıdakı tərəfi qalan tərəflərlə mütənasib hissələrə bölür. Yəni B-yə tənbirləri çəkdikdə AY və YC parçaları AB və BC parçalarla mütənasib olur və bu şəkildə yazılır. Məsələlində istifadə olunur. Sinuslar teoremi. Üçbıcaqda hər bir tərəf qarşıdakı bıcağın sinus ilə düz mütənasibdir və xaricə çəkilmiş çevrənin radiusunun iki mislinə bərabərdir. Bu şəkildə yazılır. Bıcaqlar alfa, beta, qammadır. Alfa bıcağının qarşısındakı tərəf BC-dir. Məsələn. Kosinuslar teoremi. Üçbıcağın bir tərəfinin kvadratı qalan tərəflərin kvadratları cəmi ilə onların tərəfləri arasında qalan bıcağın kosinus arasının iki mislinin fərqinə bərabərdir. Yəni BC kvadrat
beraber AB kvadrat plus AC kvadrat minus CAB vurmak BC vurmak kosinus alfa. İki tərəf arasında qalan bucağın kosinusu aşağıki düsturdan tapılır. İki paralel düzxət üçüncü düzxətlə kəsişdikdə alınan daxili çarpaz bucaqlar bərabər daxili bir tərəfli bucaqların cəmi isə 180 dərəcəyə bərabərdir. Burada 1 ilə 2, 3 ilə 4 daxili çarpaz bucaqlar, 1 ilə 4, 2 ilə 3 isə daxili bir tərəfli bucaqlardır. Uyğun tərəfləri paralel olan bucaqlar eyni adlı olduqda, hər ikisi iti, hər ikisi kör olduqda, bu bucaqlar bərabər və yaxud müxtəlif adlı olarsa, onların cəmi 180 dərəcəyə bərabərdir. Uyğun tərəfləri perpendikulyar olan bucaqlar eyni adlı olduqda bərabər, müxtəlif adlı olduqda isə onların cəmi 180 dərəcəyə bərabərdir.